Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Həmişə Qrimdə verilişində xoş gördük sizi. O, üslubu bənzərsiz oyunu ilə tamaşaçıların yaddaşına iz salır. Çıxışları daimi alqışlarla qarşılanır. Hörmətli tamaşaçılar, həmişə Qrimdə verilişinin bugünkü qonağı Azərbaycan Dövlət Akademik Milli Dram Teatrının aktyoru, xalq artisti Sabir Məmmədovdur. Hər vaxtınız xeyir olsun Sabir bəy, xoş gəlmisiniz. Salam, xoş gördük. Sabir bəy, aktyorlar oynanılan tamaşanın keyfiyyətini zalın kontingenti tamaşaçı sayı ilə əlaqələndirirlər. Bu mülahizəyə sizin münasibətiniz necədir? Mən də razıyam bu tamaşaçı sayı və kontingentlə. Tamaşaçı sayına fikir vermədən biz öz işimizi görürük. Yəni bunu demək istəyirəm ki, tamaşaçı sayı, kontingentin fərqli və ya digər yəni yaş fərqi olmasına baxmayaraq, biz rejissor tərəfindən qarşımıza qoyulan tapşırığı çalışırıq ki, yüksək səviyyədə peşəkarcasını yerinə yetirək. Yəni, bu bizim prinsipimizdir, yəni aktor olaraq. Yəni, şəxsən mənim də belədir. Mən səhnəyə çıxanda fərqində olmuram ki, mənə kim baxır, hansı nəsil baxır və kim baxacaq. Bu, profesional peşəkar işimdir. Mən çalışırım həmişə yüksək səviyyədə ifa edeyim. Bugün zalda təbii ki, tamaşaçı yoxdur. Və mən əminəm ki, boş sal sizin müsahibənizə təsir etməyəcək. Mən də o fikirdəyəm. Əslində, boş zal təsir edir eləməyinə. Amma mən çalışıram ki, bunu biraz da qoy belə deyim də, biraz da imitasiya xarakterli eləyirik ki, tamaşaçılarımız, yəni televiziya tamaşaçıları hiss eləməsin. Düzdür, bu gün zal boşdur, amma mən düşünürəm ki, mənim teatr düşüncələrimə və sizin verdiyiniz suallara bu heç də mənfi təsir eləməyəcək. Qrim otağında aktyorun ifa edəcəyi obrazla ilk təması yaranır. Güzgüdə özünü müxtəlif qrimlərdə görən Sabir Məmmədovun yaşadığı hissləri bizimlə bölüşərsinizmi? Bu, ən önəmli, ən vacib andı qrim otağında tamaşa öncəsi hazırlıq prosesi. Mən artıq qrim otağına, öz otağıma daxil olanda artıq hər hansı bir obrazın detalını, qrimini ya kostyumunu ya papağını əlimə götürüb geyinməyə başlayanda artıq məndə o obraza, həmən tamaşaya adaptasiya başlayır. Ən önəmlisi odur ki, bax, artıq obraza adaptasiya olunmaq prosesi qrim otağından başlayır. Orada olan abu-hava, bax, burada olan, bax, burada həmin o təsirat var. Həmin bu təsirat var ki, mən bu dəqiqə tamaşaya hazırlaşacağım. Belə, ən önəmli, ən vacib andı o. Və oradan başlayır hər şey. Oradan ta artıq kulisə qədər, kulisin arxasına qədər o aurada, o təsiratda və həmin obrazın, o tamaşanın abu havasında oluram. Dahi Nizami Xosrov və Şirində yazırdı ki, bu dərya yolunda vardır çox zəhər. Əziyyət çəkənlər dürəldə edər. Mütəfəkkir şairin obrazını canlandırmaq əlbəttə ki, sənət məsuliyyətidir. Siz bu vəzifənin öhdəsindən layiqincə gəldiniz. Nizami Gəncəvi adi şairdir. Nizami Gəncəvi şeyx Nizamidir. Nizami Gəncəvi onun yeri səmalardadır. Ona görə ondan hər bir təmas, onun hər bir misrası, ümumiyyətlə onun adı özü artıq böyük bir məsuliyyət hissidir. Bilirsiniz, bu tamaşa Qətibə İnanc bizdə Məhəmməd Səid Ordubadinin Qılınc və Qələm əsərinin motivləri əsasında hazırlanıb. Əsas burada Qətibə İnanc və Nizami Gəncəvinin o, necə deyərlər, qarşı durması burada əsas səciyyələndirilib bizim tamaşada. Nizami Gəncəvinin olduğu hər bir səhnə, onun adından bağlı olan hər bir nəinki belə vizual görüntü, yəni qrim, təkcə qrim onu həll eləmir, yəni onun obrazını açıq hiss edir. Mən
çok məsuliyyətlə buna yanaşmışam bu obraza karşı. Bilirsiniz, məndən də asılıdır. Nizaminin o ağırlığı, yükü, onun məsuliyyəti elədi ki, Şeyh Nizaminin. İstər istəməz bir insan kimi, bir nəinki bir aktyor kimi, bir insan kimi özü o adamı aparır. Onun sanki onun elə bil ki ruhuna yaxınlaşmağa cəhd edirsən. Düzdür, o çox çətin prosesdir. Amma biz çalışmışıq onu teatrda biz bunu qismən də olsa həll eləyək. Çalışmışıq ki vizual tərəfdən də, yəni onun qrim tərəfdən də nisbətən oxşadaq. Bax indi mən burada sizin qarşınızda bax bu saqqalı yapışdıracağam. Bizim qrimyorlar teatrda başlayırlar işləməyə, yəni daha da nisbətən çalışırıq ki maksimum yaxınlaşaq obraza. Obraza bax belə. Çox sağ olun. Mən sizə sadəcə göstərdim. Bax belə qrim olmağı, yəni tamaşaçılarımız da bilsinlər ki, təxminən bax belə qrim eləyirik. Mən bunu təxmini göstərdim sizə, amma bunun üzərində sonra qrimyorlar işləyirlər. Çünki bu Nizami Gəncəvi, yəni adi, sıradan bir obraz deyil. Bilirsiniz, Nizami Gəncəvi elə bir obrazda, elə bir xarakterdir ki, onun məsuliyyəti həddən artıq çoxdur. Sanki onunla təmasda olmaq, o xarakterlə, obrazla təmasda olmaq özü mənə elə gəlir ki, bir ruh aləminə səyahət kimi bir təəssüratdır, açıq istədiyim. Yəni, mən bu hissləri keçirirdim. Mən bax, bu paltarda, bu qrimdə doğrudan başqalaşırdım. Çalışdıq daha doğrusu biz bu obrazı həm daxilən, həm də xarici görünüşü, yəni həm də vizual tərəfdən tamaşaçılarımıza bunu təqdim edək. Bax, indi bilmirəm necə alınıb, siz bilməm görmüşsünüz tamaşanı yoxsa yox. Əgər görməmişsinizsə, inşallah gəlin. Bu ay biz onu oynayacaq, gəlib baxarsınız, öz təəssüratlarınızı mənlə də bölüşərsiniz. Xanım, mən çox təəssüf edirəm siz Rübai Vəzinin sənətkarı Məhsəti xanımı görmədiniz. Əgər görsəydiniz, ondan çox şey öyrənərdiniz. Məhsəti xanım gələn kimi, mən ondan həm şeir, həm də musiqi dərsi alacağım. Mədəni qadın üçün musiqi elmini bilmək çox vacibdir. Şeir yazmaq ilahi bir nemətdir. Mən arzu edirəm siz gələcəkdə həm gözəl musiqiçi, həm də gözəl şair olun. Tələbəykən böyük ekrana ilk debütünüz baş tutdu. Bəli. Babamızın babasının babası filminə dəvətinizi necə xatırlayırsınız? Mənim gün kimi yadımdadır, indi kimi yadımdadır. Çünki o mənim üçün çox önəmli bir hadisəyə çevrildi daha doğrusu. Bəlkə də belə deyərdim də, gələcək aktyor olmağım da o filmlə asılı oldu. Bilirsiniz nəyə görə? Tutaq ki, mən aktyor olmaq istəyim, həvəsim, arzum bu bir mücərrət bir düşüncədir. Yəni bir sevgi kimi də. Adam bilmir axı nəyə görə sevirsən, necə sevirsən. O mücərrətdir. Amma görəndə ki, bu reallaşmağa başlayır. Yəni, mən aktor olmaq şansım var. Yəni, mən Tofiq Tağzadə kimi bir istor filmə çəkir. Və o, indi ki, bizim ən görkəmli aktorlarla tərəf müqabilə oluram. Mən artıq, elə bil ki, şoka düşmüşdüm ki. O məni təhrik elədi aktor olmağa, belə deysəm. Yəni, məni tələbə ikən institutdan seçdilər. Çox adamların içindən seçdilər o obraza. Mənə bir içim su gətir. Zeynəb anı, hə? Şəhərdə qaldı. Belə. Deməli, girə bilmədin, hə? Fikir eləmə. Gələn ilə girərsən. Gələn ilə yox, baba. Düz iki ildən sonra. İki ildən sonra, niyə, valla? Əskər gedirəm, baba. Əskər gedirəm. Sabir bəy, ciddi dramatik rollərlə yanaşı, aktyor yaradıcılığınızda imza attığınız komik obrazlar da xüsusi diqqət çəkir. Qədir bəy, de ki, lütkə hazır eləsinlər. Bugün mən dərya üzərindən seyrə çıxmaq istəyirəm. Bu, xanım
Lənkəran xanının vəzirlik tamaşasındakı mənim xan obrazındakı ilk sözüm belə başlayıq səhnədə. Doğrudan da Lənkəran xanının vəzirlik bu tamaşa Mirzəfət Əlaxundovun komediyalarının biridir. Birisi çox gözəl komediyadır, çox gözəl, kaloritli bir tamaşadır. Bunu da bizim mərhum rejissorumuz Vaqif İbrahimovla hazırlayıb. Ne çox qəribədir ki, burada da mən bir 20 il bundan qabaq Teymur ağanı oynamışam. Sən elə xəyal edirsən ki, bu gecə mən ölüm qorxusundan Nisə xanımı görməyə gəlməyəcəydim. Mən onun uğrunda bu başı qoymuşam. Mən istəyirəm indi bu gecə Nisə xanımı götürüb qaçam. Çünki sənin ərin mənimlə nəmək bəhramlıq binasını qoyubdur. Odur ki, mən istəmirəm ki, mənim nişanlım burada ola ola, mən bir də bura gəlib gedə biləm. Bu obrazların hər ikisi çox kömək olub mənə. Burada qrim məsələsi, qrim təkcə vizual görüntü deyil burada. Məsələn, bunların daxili qrimini yaratmaq, daxili dəyişkənliyini peşəkarcasını ifa eləmək özü ilə əsil. İl Qarabağ erməni işğalçılarının əsarətində qaldı. Qarabağ mövzusu milli kinomuzdan da yan keçmədi. Nabat filminin ekran həyatında sizin də aktyor əməyinizin bəhrəsi var. Filmin çəkilişlərinə söz açarsınız mı? O film neçə il bundan qabaq çəkilib. Biz onda da inanırdıq. Mən həmişə inanmışam ki, biz qələbə çalacağıq. Həmişə inanmışam. Çünki mən nəyə görə inanmışam? Mən bu erməniləri adını da çəkmək istəmirəm, da dilimə gəldi dedim. O mənfurları yaxşı tanıyıram. Onlar həmişə qorxaq olublar. Onlar həmişə bizdən qorxublar, çəkiniblər. Mən bilirdim ki, bu qələbə olacaqdı. Biz onu bilirdik. Və bütün kinomuzun da, teatrımızın da açığı strategiyası ondan ibarət idi ki, bütün bizim tamaşaçılarda, insanlarımızda həmin o qələbə əzmini, qələbə ruhunu həmişə aşılayaq. Mən ifa elədiyim bütün obrazlarda çalışmışam ki, həmişə o məğrur əsgər zabit obrazını canlandıram açığı. Və bu da onun bariz nümunəsi. Və gördünüz ki, necə bizim ordumuz şanlı bir qələbə çaldı. Məhv elədi, darmadağın elədi. Bu filmin də əhəmiyyəti, bax, Nabat filmində də bu var idi. Bizim rejissor Elçin Musaoğlu çox düşünmüşdü, çox daşınmışdı. Çünki senari müəllifi də özü idi ona görə. Və biz, bax, o həmin o gələ-gələ düşüncələrimizin, bədii yaradıcılıqda olan filmlərimizdə, tamaşalarımızda olan təxəyyülümüzün reallığını gördük bu gün. Səcənd, qodda. Səbiyyə, sən mənə qulağız görməmə deyirəm. Sən mənə yordun, Eydan. Qardaş, mən neyiniyim? Qocalar çıxmaq istəmirlər. Cavanlar ki, onlara atıb gəlmir. Səbiyyə. Gör nə deyir, tamam. Qulaq as. Qarış bir imkan ver, dönəm sözünü deyim də. Gəsən, sən məni yaxşı başa düşmədin, hə? Sabir bəy, illər öncə siz Ölülər tamaşasında İskəndər obrazına imza attınız. Bugün Ölülər xalq artisti Azərbaşan Əmətovun quruluşunda yeni zəhinə həyatına qoğuşub. Keyfli İskəndərdən sonra Ölülərdə əks qütblü xarakter yaratmaq çətin olmadı ki? Açığı deyim ki, yox. Bilirsiniz niyə görə? Çünki mən artıq bu əsərlə, bu piyeslə tanış idim. Həm də ki, Keyfli İskəndəri mən ifa eləmişdim. Bir bax, həyatdə gün çıxır. Axı, nəyə lazımdır o günün işığı ki, sən onu görməyəcəksən? Bir bax, çöldə, bağçada, çəməndə güllər çiçək açır. Axı, nəyə lazımdır? Sənsiz o çəmənlər, küçəklər. Sənin qardaşların bağda, bağçada yonca yeyirlər. Sənsə evdə oturub, bacılarınla atıb düşürsünüz və deyirsiniz. Haquşka, ay haquşka. Bir yarım var haquşka, uzun ətəy haquşka. Ay, mənim nazlı bacım.
Gel yapışım senin eline. Baş götürüp, baş götürüp gedeyim bu vilayette bacı. Təsadüfdür bəlkə də, qismətdir bəlkə də. İkinci quruluş verdi Azər müəllim, Azər Paşa Nemətov. Və burada da Hacı Baxşəli obrazını mənə tapşırdı. İndi mənim üçün bütün piyes səhnə hamısı çox tanışdı, çox doğmadır. Bəzən mən hətta özümü elə keyfli işləyənlər kimi hiss edirdim. Yəni Hacı Baxşəli səhnədə ola-ola mən bütün mətni əzbər bilirdim, yəni Kefli İskəndərin. Bilirəm daha doğrusu, elə indi də. Yəni belə bir maraqlı, mənim özümdə çox maraqlı idi açığı. Yəni məşq prosesi də, indi tamaşa oynayırıq. Bu neçə ildə oynayırıq tamaşa, mənim özümə çox maraqlıdır. Ya şey, atam anam sənə fəda olsun ya şey. Mənim indi bircə dənə ayıb olmasın qızım qalıb. Mən oğul üzünə həsrətəm ya şey. Allah Taala mənə iki oğul mərhəmət eləmişdi. İkisini də mən Binavanın əlindən aldı ya şey. Onun birinin adı Cəlil. Cəlil, birinin adı Xəlil idi ya şey. Cəlilin 10 yaşı vardı, Xəlilin 8 yaşı. İkisi də nişanlıydılar. Elə ki, Cəlilin toy tədarükünə başlamışdım ki ya şey. Sabir bəy, aktyor sənətiniz uğurlu kino fəaliyyətinizə də diqqət çəkir. Söhbətimizə xalq artisti Oktay Mirqasımovun Qisas Almadan Ölmə filmi ilə davam etmək istərdim. Bilirsiniz, kino mən işimin demək olar ki, elə hamısıdır. Yəni, bir hissəsi də demək istəmirəm. Çünki kino bizim peşəmizin elə bir qayəsidir, mayəsidir belə deyim də. Məni dəvət edən hər bir rejissora həmişə mən təşəkkür edirəm. Və o filmdə də mən çəkiləndə də çox böyük zövq aldım. Çünki həmi sujet özü çox maraqlı sujetdir. Əgər baxmamışsınızsa, inşallah həmdə ona baxarsınız. Həmdə ki, o cür rejissorla Oktay müəllimlə işləmək mənə həmişə çox böyük zövq verir. Mən sənə demirdim, bu doğrudan da xəstədir. Ağlı başında olan alman belə şey eləməz. Rixtir, nə özü bitirmisən, iki kişisən, dərdin var deyə bilək də. Başımı niyə maşına çırpırsan? Buraların öz qayda qanunu var. Gərək obud olmayasan, qızların üstünə çımxırmayasan. Dirişdin, başa düşdün. Ay, sağ ol. Bunun vizası var, hə? Azərbaycanın hər tərəfinə gedə bilər. Mindir uşağa qatara, qoy çıxsın, geçsin də. Axı, bu sərhəd yanıdır. Belə qadağalar çoxdan aradan götürülüb. Mən sənin o qarınqulu rəisivi yaxşı tanıyıram. Özü qəstən dolaşırıb bunların hamısını. Mən öz qulaqlarımdan eşitdim. Almanya ilə danışanda qışqırırdı ki, Helena Dorf xüsusiz onadır. Xalq artisti Azər Paşa Nemətovun Şah Qacar tamaşası qısa müddətdə 70 dəfədən çox oynanıldı. Teatrın son uğurlarından sayılan bu tamaşada qrim və kostyumlar xüsusi ovqat bəxş edir. Tamaşada Sadıq xanın obrazını yaradarkən qrim və kostyumun sizə köməkdə idimi? Hiss eləmirsiniz? Görürsünüz, kostyum dəyişən kimi mən də dəyişdim artıq. Əlbət ki, hələ bu Sadıq xanın bir paltarıdır. Burada indi imkan olsa, üç paltar dəyişirəm mən orada. Üçü də bir-birindən gözəl, üçü də elə o Qacar xanədanına, Qacar şahlığına yaraşan kostyumlardır. Amma, burada bir mənfi tərəfi var bu obrazın. Şah Qacarı bu öldürür. Tarixdə də var bu, həqiqət, amma teatrda tamaşa bunun səhnə təcəssümüdür də. Yəni, biz olan hadisəni daha bədii, teatral şəkildə tamaşaçılarımıza çatdırırıq. Ələmirliyi yazıb bu piyesi. Şəhriyarım, mən adam yox düşmən öldürdüm döyüş meydanında. Biz şahə necə? Əl qaldıra bilərsən mi? Bu çətin sualdır Şəhriyarım, amma Şəhriyarım əmr eləsə, qılıncım tərəddüd bilməz. Bəs hökmdarın huzurunda olmaq necə? Asan işdir mi? Şəhriyarım, mən həmişə mənsəb istəyində çalışmışam hökmdardan. Elə məsafədə dayanım ki, nə yaxın olam yandıra, nə uzaq olam dondura. Necə ki, günəşə yaxın olan yanar, uzaq olan donar şahım.
Sabir Bey, səhnədən fərqli olaraq ekranda oynadığınız rollarda mürəkkəb qrimlə rastlaşmırıq. Yumurta film tamaşasındakı Şahin obrazını xatırlamaq istərdim. Bilirsiniz, bu kinonun, televizyonun, yox, qrim belə ki, qrim yəni zahiri, zahiri görünüşdür, zahiri dəyişmədi daha doğrusu. Amma aktor üçün ən əsas dəyişmə daxili dəyişmədi. Yəni ki, xarakterə uyğun dəyişmə, burada artıq zahirdən söhbət getmir. Yəni, vizual olaraq mən Sabir kimi qala bilərəm, yəni belə bildiyiniz kimi. Amma daxilən mən həmin o Şahin obrazına, necə deyim, çevrilə bilərəm, xarakteri çevrilə bilərəm. Əsas budur. Burada da qrim var. Amma bu qrim vizual qrim deyil. Biz aktorlar daim qrimdədilər. Yəni, necə deyim sizə, qoy belə, biraz da belə çıxmasın. Daim qrim, yəni, obrazın qrimindədilər. Yəni, vizual, saqqal, bığdan getmir söhbət. Yəni, obrazın daxili qrimində oluruq. Bax, bu Şahin obrazı həm də çox komik obrazdır. Çox, bu da Ramiz müəllimə təşəkkür edirəm. Bu obrazı mənə təklif edəndə Ramiz Həsənoğlu, bizim televiziyamızın çox gözəl rejissoru, hamımızın sevimli sənətkarımız. Mən əvvəlcə mən dedim ki, yox, Ramiz müəllim, mən oynaya bilmərəm bunu. Dedi, yox, o mənə bir kod verdi. Dedi ki, bu alınacaqdır səndə. Sonra biz belə işlədik. Mən ən sevimli obrazlarımdan biridir. Çox yaxşı obrazdır. Aa, professor! Getmə! Getmə, odaya gəlirlər! Gəlirlər, professor! O fotoğraf deputatlarımızı biraz dostu! Getmə! Getmə, professor! Getmə! Getmə! Gəlirlər, həyə bak, qoymayın. Gəlirlər. Şahin, özümə gəl, Şahin. Harı yumurta, yumurta harı, bura haradır? Əzizim, özümə gəl, nə danışırsan, yumurta nədir? Təbrik eləyirəm, indicə bu saat doğruna səni ata elə. Ay, oğlandı qız. Qızı muştuluğunu ver, sonra deyərəm. Boş üstə, pusa. Buyur. Qız! İlyas Əfəndiyevin dramaturgiyası Milli Aktör Məktəbimizin inkişafında müstəsna rol oynayıb. Nəsillərin sənət estafeti Çağdaş teatrımızda da uğurla davam edir. Görkəmli dramaturgun Sən Həmişə Mənimləsən tamaşasında Fərəc rolunda layiqli töhfə vermək sizin də sənət aliyinizə yazıldı. Azər müəllim bu obrazı mənə tək verəndə açıq mən birinci dəfə belə çaşdım ki, niyə görə bunu mənə verib bu obrazı. Sonra iş prosesində o mənə izah elədi. Ki, nə üçün sənə vermişəm? Bu obraz, yəni mətin olaraq elə də çox sözü yoxdur. Amma bütün səhnə boyu paralel səhnələr qurub, Azər müəllim burada, paralel səhnədə oluruq. Yəni, mətin, tekst olmasa belə, biz yenə də səhnədə öz missiyamızı, öz obrazımızı ifa edirik. Mən səhnədə oluram bütün bu proses gedəndə, yəni obraz olaraq, və mən onu izləyirəm. Bugün işdən geç çıxdıq. Bəs o neyindir? Rəfiqəsi ilə gelmişdi. Rəfiqəsi ilə? Bura məhman qanadır da. Gəlir, qoyun soyuducuda qalsın. Çay. İki dəqiqə qaynayar. Qaynayar. Nə oldu, danışın ona? Hələ yox. Sabir bəy, unudulmaz sənətkarımız Həsən Turabovun kursunda aktyor sənətinin sirlərinə yiyələnmişsiniz. Peşəkar aktyor kimi yetişməyinizdə Həsən müəllimin ustad dərslərinin əhəmiyyətini, sənət tövsiyələrini necə dəyərləndirirsiniz? Onun bir devizi var idi, yəni müasir çağdaş aktyor həmişə bizə aşılıyırdı onu mütləq. Yəni istedaddan əlavə, istedaddan başqa, mütləq intellektual olmalı idi. Yəni, bu həmişə bizə tövsiyə edirdi ki, dünya kinolarına baxaq, yəni onlardan nə isə öyrənək və mənim ən çox yadımda qalan onun təlimindəki bu hissə idi. Yəni, çağdaş aktor mütləq intellektual olmalıdır.
ve öz keçmişine ve geleceğine örnek olmağı bacarmalıdır. Mesela Həsən Turabov bax belə müəllim idi. O daha təbii aktör idi. Təbii aktör ve belə də olmağımızı həmişə tövsiyə edirdi. Sabir Bey, dəvətimizi qəbul edib verilişimizdə iştirak etdiyinizə görə sizə təşəkkürümüzü bildiririk. Həmişə Qrimdə olmanızı arzulayırıq. Çox sağ olun, mən sizə təşəkkür edirəm. Təşəkkür edirəm ki, daim aktorlarımızı, necə deyim sizə, yad edirsiniz və bizim yaradıcılığımızla maraqlanırsınız, onu tamaşaçılarımıza çatdırırsınız. Mən buna görə hamımızın adından televiziyamıza, sizə, redaksiyamıza təşəkkür edirəm. Siz sağ olun.